Salam kanalımın dəyərli və gözəl xanımları, necəsiniz xanımlar? Kanalıma, evimə xoş gəlmişsiniz. Xanımlar, mən hazırlaşdım, belə bu paltarımı geyindim, bu çantamı götürdüm. İndi gedirik bilet almağa. Yəni biz Rusiyaya gedəcəyik, ona görə biletlərimizi almağa gedirik. Görəyən neçəsini alırıq, sonra gələcəyəm, evdə başlayacağım çamadanlarımızı yığmağa, paltarlarımızı yığmağa hazırlaşacağım. Sonra dırnaq ustasına getmək istəyirəm, dırnaqlarımı manikürə etdirmək istəyirəm, çox pis gündədirlər. Belə, indi gedirəm, indi çıxıram evdən, artıq yoldaşım gəlir dalımca. Gedək, bileti alaq, sonra gələk, davamını sizinlə çəkəcəm. Baxçaya gedirəm xanımla, uşaq üçün ərizə yazmağa. Ona görə müəllimə ilə danışdım. Müəllimə dedi ki, ərizə yazmaq lazımdır. Onun üçün indi baxçaya gedirəm, ərizəmi yazım. Daha sonra klinikaya gedəcəm. Orada artıq sizinlə yenə də görüşərik. Gəldik, çatdıq baxçaya. Mən indi klinikaya gedirəm, Da Vinci klinikası. Biraz orada işlərim var. Onları görüm. Daha sonra evə gedəcəm. Xanımlar, deməli sumkalarımı belə bu şəkildə yığdıq. Sumkalarımız da hazırdır. Bir əzətdə sumkam, o birisi otaqdadır. Sumkalarımızı yığdıq. Dırnaqlarımı da gördüyünüz kimi getdim düzəltdirdim. Dırnaqlarım da hazırdır. İnşallah ki, sabah səhər tezdən yola düşəcəyik. Səhər tez çıxacaq. Çünki buradan Bakıdan uçuruq. Bakıya gedəcəyik. Orada artıq oradan uçacaq. Registrasiya bildiyiniz kimi tez başlayır. 3 saat qabaqcadan, yəni orada olmalıyıq. Ona görə səhər tezdən gedirik ki, günorta samolyot artıq uçur. Oturmuşuq aeroportda, samolyotumuzu gözləyirik, registrasiyamıza da keçmişik.
İndi samolyotumuz gəlsin. Artıq minəcəyik samolyota. Uçacağıq Yekaterinburg'a, Sverdlovsk şəhərinə. Valideynlərimin yanına gedirəm. Uşaqlarla birlikdə gözləyirik samolyotumuzu. Artıq oturmuşuq samolyota, indi gözləyirik tərpənməyini. Uşaqlar da belə otuzdurmuşam. Necədir vəziyyət? Hə? Yuxarı çıxdı. İndi çıxacaq da mamasın. Xoşun gəldi. Pambıqlarımı sıx. Aya, sən necəsi? Yaxşısan. Hara gedirsən aya? Artıq çatırıq. Samolyot artıq üzrədir. Sadəcə olaraq bizim pəncərədən heç bir şey görsənmir. Ancaq o tərəfdə görsənir. Artıq enirik aşağı. Biz artıq çatdıq. Samolyot indi dayanacaq. Biz çatdıq, düşdük, indi gedirik. Biz artıq çatmışıq, indi aeroportdan çıxırıq. Artıq Rusiyadayıq. Когда-то я здесь была? Да. Burada hava soyuqdu. Baxmayaraq ki, Bakıda istiydi, burada artıq havalar soyuqdu.
Xanımlar, biz gecə çatdıq. Çəkmişim sizin üçün. Sadəcə olaraq səssiz video olacaq. Ona görə indi istədim, başladım və burada sizinlə sağollaşım. Belə səhər çayı süzmüşəm özüm üçün. Biz artıq gördüyünüz kimi buradayıq. Burada da uşaqlar üçün gec qıb laşatqadır. Bura gələndən sonra hiss elədim ki, həqiqətən də mən bura üçün çox darıxmışam. 7 ildə artıq Azərbaycandaydım. Yəni, ailə həyatı qurduqdan sonra köçmüşdüm Azərbaycana. Ona görə, ancaq belə isə, yəni mən burada böyümüşəm. Ailə həyatı qurduqdan sonra, yəni Azərbaycana köçmüşəm, orada yaşayıram. Onun üçün, bura gəldikdən sonra hiss etdim ki, yəni həqiqətən də darıxmışam bura üçün. Buranın abu havası üçün, yəni hər bir şey üçün. Xanımlar, artıq burada videonu sonlandırıram. Kanalıma son bir həftədə çox yeni abunəçilərimiz gəlib. Xanımlar, buradan hər birinizi salamlayıram. Kanalıma xoş gəlmişsiniz. Mənə dəstək olduğunuz üçün sizin hər birinizə çoxlu-çoxlu təşəkkürümü bildirirəm. Allah hər birinizdən razı olsun. Ümumiyyətcə, kanalımı kim izləyirsə, mənə dəstək olursa, Allah təala hər birinizdən razı olsun. Yaxşı ki, varsınız. Gün-gündən də kanalım böyüyür və bu mənə motivə olur. Çox daha da həvəsim artır videoları çəkməyə. Ona görə sizin hər birinizə təşəkkürümü bildirirəm. Allah razı olsun. Bu qədər xanımlar. Burada artıq videonu sonlandırıram. Sağ olun. Növbəti videoda görüşənə dək. Allaha əmanət olun.